Bir düşmeyeli bu saraylara, hele rast gelmedim vefalı yara. Kıskançlıqdan Hökmə Qurbanovanı boşadı. Kirpi jurnalında ondan nalayiq məqalə yazdılar. Xalq artisti Ələsgər Ələkbərovla bağlı maraqlı faktları təqdim edirik. Ələsgər Ələkbərov 1910-cu il martın 26-sında Bakının Buzovna kəndində anadan olub. Ailədə 3 qardaş, 4 bacı olublar. 8 yaşında Bakı Realni Məktəbinin 1-ci sinifinə gedib. Elə ilk siniflərdən şeirə, ədəbiyyata, sənətə böyük maraq olduğundan həmyaşıdları onu aktyor deyə çağırıblar. Ələsgər Ələkbərov atası rəhməti gedəndən sonra təhsilini 9 saylı məktəbdə davam etdirib. 13 yaşı olandan sonra artıq işləməyə başladığına görə 23 saylı məktəbdə gecə dərslərinə getməklə təhsilini başa vurub. 14 yaşından Ələsgər Ələkbərov Həbilov adına klubun dram dərnəyinə getməyə başlayır. Anası onun bu istəyinə qətiyyətlə etiraz etsə də Ələsgər fikrindən dönmür. Aktrisa Hökmə Qurbanova ilə qonşu olublar. Aktyor Hökməni görən gündən ona vurulub. Anası olara elçi göndərib. Deyilənə görə güya o, özü də bu elçilikdə iştirak edib. Lakin Hökmə xanımın anası elçilərə yox cavabı verərək deyir: "Sizin oğlunuz cəmaatın qabağına çıxıb mütrifli edir. Mən ona qızımı verə bilmərəm." İkinci elçilikdə məyusluq nəticələnir. Hökmə Qurbanova isə o bir otaqda ağlayıb deyirmiş: "Əgər məni Ələsgərə verməsəniz, kerasini üstümə töküb özümü yandıracağım." Sonda razılıq alınır. 1933-cü ildə ailə qururlar. Nailə adlı bir qızları doğulur. Bir neçə ildən sonra isə cütlük qısqanclıq səbəbiylə ayrılır. Ayrılandan sonra hər iki sənətkar uzun illər bir-biri ilə küslü qalıblar. Yalnız Qış Nağılı tamaşasında Hökmə Qurbanovanın bir neçə dəqiqə tərpənmədən buza dönmüş heykəl kimi dayanan obrazını görəndə Ələsgər Ələkbərov tamaşadan sonra Hökmə Qurbanovaya yaxınlaşaraq sənətkarlığın, aktyorluğun qarşısında baş əyirəm deyir. Beləcə neçə illik küsülüyə son qoyulur və iki sənətkar barışır. Ələsgər Ələkbərovun ikinci evliliyi Zoya adlı yəhudi qadınla, üçüncü evliliyi isə Janna adlı tatar qadınla baş tutur. İkinci evlilikdən aktyorun Ramiz adlı övladı doğulur. Adil İskəndərovun görüb bəyənib rol verdiyi ilk milli kadrlardan biri Ələsgər Ələkbərov olub. Otello tamaşasındakı Otello obrazını da Ələsgərə Adil İskəndərov tapşırıb. 1959-cu ildə Moskvada keçirilən 10 günlükdə Azərbaycandan gəlmiş incəsənət xadimlərinə ittifaq səviyyəli fəxri adlar verilir. Akademik Dram Teatrının payına düşən fəxri ada isə Ələsgər Ələkbərov layiq görülməli olsa da həmin ad ona deyil, dostu və rejissoru Adil İskəndərova verilir. Bu hadisə Ələsgər Ələkbərova bərk toxunur və o, qəlbindəki incikliyi dəf edə bilmir. Bakıya qayıdandan sonra teatrdan çıxmaq barədə ərizə yazaraq işdən çıxır. Sonralar hər ikisi etiraf edirlər ki, onların küskünlüyü Azərbaycan teatrı üçün baha başa gəlir. Sənət dostlarının sözlərinə görə onların arasındakı inciklik hələ Vaqif tamaşasından əvvəl də varmış. Hətta Adil İskəndərov küsülü olsalar da Vaqif rolunu Ələsgər Ələkbərova verəndə teatrda hamı bunu təəccüblə qarşılayıb. Onların təəccüb dolu baxışına Adil İskəndərov bir kəlmə ilə "Qadam, mən ondan başqa Vaqif görmürəm," deyə cavab verib. Bu tamaşadan sonra məşhurlaşan Ələsgər Ələkbərov düşmən olduğu Adil İskəndərov haqqında 10 saz dalmaya deyilmiş. Bir müddət sonra Adil İskəndərov da teatrdan gedir. 1960-cı ilin sonunda Ələsgər Ələkbərov teatra qayıdıb və o, "Sonralar İskəndərovsuz teatr həmin teatr deyil," deyərək öz fikrini və təəssüfünü hər yerdə bildirib. Sənət yoldaşı Leyla Bədirbəyli öz xatirələrində Ələsgər Ələkbərov haqqında yazır: "Axşam Alov tamaşası olmalı idi. Tamaşa 2 saat qalmış xəbər gəldi ki, Ələsgər xəstələnib. Həkimlər yataqdan qalxmağa icazə vermirlər. Teatra getdim. Hamı həyəcan keçirirdi. Əlbəttə, hamıdan çox rejissor Mehdi Məmmədov narahat idi. Biletlər satılmışdı. Tamaşanı təxirə salmaq olmazdı. Tamaşa başlandı. Kamalov rolunu Mehdi Məmmədov özü ifa etdi. Evə çatan kimi ona zəng vurdum. Xəstədir, yataqdadır," cavabını verdilər. Görünür mənim zəng vurmağımı eşidib dəstəyi aldı. Ani sükutdan sonra zəif səsini eşitdim. "Olmasın Azar, sənə nə oldu? Gözə gəldin," deyə zarafat elədim. "Az qala getmişdim," dedi. 2 gün sonra Kirpi jurnalında onun ünvanına layiq olmadığı yazılar yazılır. Ələkbərovun nazına görə minlərlə tamaşaçı narazı getdi. Böyük dayaq filmi çəkilərkən aktyorun böyrəklərində ciddi problem yaranıb. Film boyu o bir çox kadrlarda at üstündə olur. Lakin Ələsgər Ələkbərovun böyrəkləri xəstə olduğu üçün at minə bilmir. Xeyli götür-qoydan sonra filmin operatoru çıxış yolu tapır. Çəkiliş meydançasına gətirilən yük maşınına yəhər quraşdırılıb çəkilişi aparmağa başlayır. Filmə baxanların da heç ağlına gəlmir ki, Rüstəm kişi atsız yəhərin üstündə çapır. Deyilənə görə Böyük Dayaq filmindəki Rüstəm kişi obrazında onun başına vurub kürə atdıqları zaman həqiqətən zərbənin ağırlığından başından zədə alıb. Amma həmin kadrda onun başına vurulan ağac olmayıb.
yumuşaq material olub. Aktyor Rafiq Əzimovun sözlərinə görə 1961-ci ildə SSR Xalq Artisti adalandan sonra həmin axşam Ələsgər Ələkbərov Otello-nu oynayıb. Tamaşanın sonunda Otello yerə yıxılan zaman aktyor oyuna qapılıb özünü yerə möhkəm çırpıb və başı səhnənin döşəməsinə elə zərblə dəyib ki, amfiteatrda əyləşənlər onun əks sədasını eşidib. Hamı özündən asılı olmayaraq heyrətlə ayağa qalxdı. Elə bildik Ələsgərə nəsə oldu. Pərdə dərhal bağlandı. Sonra baş əyməyə gələndə gördü ki, gülümsüyür. Amma o zaman başı zədə almışdı. Aktyorun səhnədə aldığı zədə onu ölümünə qədər müşahidə edib. Ələsgər Ələkbərovun tacir oğlu olması ona çox əziyyət verib. Sovet vaxtı, xüsusən 30-cu illərdə və təkrar 50-ci illərdə onun da həyatında bu baxımdan çox keşməkeşlər olub. Çətinliklər, qorxulu günlər, yuxusuz gecələr. Hər yeni tamaşanın premyerası olan gecə aktyorun gözünə yuxu getmirmiş. Hər an Mir Cəfər Bağırovun onu həbs edəcəyi qorxusu ilə yaşayıb. 1963-cü il, yanvarın 31-i, səhər saat 6 radələrində böyük sənətkar Ələsgər Ələkbərov dünyasını dəyişir. Ələsgər Ələkbərov 53 yaşında dünyasını vaxtsız dəyişəndə onu son mənzilə yola salmağa ilk məhəbbəti Hökmə Qurbanova və köhnə dostu Adil İskəndərov da gəlir. Dərin kədər və düşüncələr içində.